Start. Belə, zaksi başlattık. Dersimiz qeydə alınır və atacağım dersimizi kanala. Oradan sonra anlaşılmayan yerlərə baxa bilərsiniz. Və bugün evdəyik. Mən də evdəyəm. Və gördüyünüz kimi hər şey əladır. Ekranlarımın ikisi də buradadır. Siz məni görürsünüz. Mən də sizin hamınızı görürəm. Siz gəl bu tərəfdən də WhatsApp qrupunda görürəm. Ekranımı paylaşım, görün siz de benim o birisi ekranımı görebilirsiniz mi? Ekran görüntüsü var mı? Ben. Güzel. Valla. Onda gəlin birinciye. Birinci. Vaxtı çok itirmeden biri sizlere neyle başlayaq? Şeyle başlayaq. Müəllimə sual ver bölməsiyle başlayaq. Görün, mənə sual vermişsiniz mi? Müdavim sualları. Bugün mənə sualınız olub mu? Bir baxaq, görək. Axırıncı dəfə harada qalmışdıq? Ay neçəsi olmuşdu? Bugün ayın 29-udur. 24-ü vermişsiniz axırıncı sualınızı. 29 üçün bir dənə sualımız var. Başqa kimdəsə sual varsa, link bilirsiniz, qrupdadır. Qrupun açıqlama bölməsində oradan götürsün, sualını yazsın. Ki, mən yavaş-yavaş cavablandırım sizin suallarınızı. Sonra şifayı dənəsi olsa deyər sizə əlavə olaraq. İlk öncə Emilin sualı var. Emil yazır ki, müəllim, valentlik maksimum 7-yə qədər olur, yoxsa 7-dən yuxarı valentliklər də var. İndi bu məsələ çox belə dərin bir məsələdir. Emilin sualı da çox gözəl sualdır. İndi gəlin diqqətlə qulaq asaq. Bu valentlik anlayışı, yəni sırf o valentlik sözü, 7-yə qədər olan qoşulmaları ifadə edir. Baxın, nə hansı sözü işlətdim? Qoşulma sözünü. Yəni ki, atom öz ətrafına 7 atom belə deyək də, qoşursa, biz bu 7-yə qədər olanlara valentlik deyirik. Amma o qoşulan atomların sayı 7-ni keçirsə, 7-ni aşırsa, bu zaman onun adını dəyişirik, qoyuruq koordinasiya ədədi. Koordinasiya ədədi bizdə sizə keçilmir, yəni orta məktəbdə siz onu bilmirsiniz. Amma olimpiyada hazırlıq qruplarında, misal üçün müəllim hazırlıqlarında bu anlayış qeyd olunur. Yəni onu deyirik, o öz yerində. Siz bunu necə başa düşəsiniz? Bunu başa düşməyiniz üçün mən bir şey göstərmək istəyirəm sizə. Videonun içində də var idi fikir verdinizsə. Məsələn, klassik dövr sistem cədvəlini götürək, kimyəvi elementlərin dövr sistemi yazaq. Burada bir dənə şəkillərə gələk. Şəkillərdən elə dövr sistemlərdən birini götürək, bütün böyük ekrana ataq. İndi fikir verin. Valentlik nədir? Yəni ki, bilirsiniz ki, atomların bir-biri ilə qoşulmasıdır, sabit olurlar, dəyişən olurlar, amma bunun səbəbini başa düşmüşsünüz. Bunun səbəbi bir balaca bizim belə deyək də, sferamızdan qırağa çıxır. Yəni sizin bilinizdən bir balaca qırağa çıxır, amma mən sadə də olsa bunu sadə bir dildən başa salmaq istəyirəm. Baxın, təsəvvür edin ki, valentlik bizim əməkdaşlıq etmək imkanımızdır. Nədir? Əməkdaşlıq etmək imkanımız. O zaman biz necə əməkdaşlıq edə bilərik? Ya nəyisə qəbul edərik, yəni nəyisə alarıq və aldığımız üçün kiminsə əməkdaşı ola bilərik və ya nəyisə kiməsə verərik və verdiyimiz üçün kiminsə əməkdaşı ola bilərik. Məsəl üçün, real həyat misalından gələk. Məsəl üçün, birinə 10 manat pul vermişsinizsə, pul üzərindən gedək. Artıq o adam sizin diqqət mərkəzinizdədir. Niyə? Çünki o adamın sizə 10 manat borcu var. Yəni bir növ sizi bir-birinizə bağladılar. Yəni connection yarandı. Və ya kimsə sizə 100 manat pul veribsə, siz də o adamı heç vaxt unuda bilmirsiniz. Çünki o adamı hər dəfə görəndə həmin 100 manat yada düşür. Yəni bura qədər aydındır mı? Yəni alış-veriş burada bir problem varsa bura qədər deyil. Yoxdur ki. Yox. Əla. O zaman gəlirik atomlara. Təsəvvür edək ki, birinci qrupun atomlarının cəmi 1 manat pulu var. Baxın, fikir verin. Birinci qrup atomlarının cəmi 1 manat pulu var. İkinci qrup atomlarının 2 manat pulu var. Üçüncülərin 3 manat pulu var və bu qrup üzrə belə-belə gedir. Maksimum burada 8 görə bilərsiniz. Amma artıq biz 8-ə bayaq dedik ki, nə demirik? Valentlik demirik. O qalır. Ona görə də ondan əvvəlki 7-də dayanırıq. İndi 1 manat pulu olan bir nəfər, 1 manat pulu olan bir nəfər. Maksimum, belə deyək də, 1 manat qarşı tərəfə pul verə biləcəyi üçün yarada biləcəyi rabitə sayı nə qədərdir? 1. 1, vəssalam. O zaman birinci qrupun
Bütün elementleri kırmızı kanallarda olanları deyirik bu arada. Çünkü göylər əlavə yarım qrupdur. Onlara baxmırıq. Qırmızı və sarılara baxırıq. Bunu da qeyd edeyim. O zaman birinci qrupun bütün elementləri neçə valentli olur? Bir valentli. O zaman ikinci qrupun elementləri neçə valentlidir? İki. Üçüncü qruplar avtomatik olaraq 3 valentli olur. Dördüncü qruplar 4 valentli olur. Belə-belə bu qrup üzrə başlayır neyinməyə? Getməyə. Amma burada məsələnin ikinci tərəfi ortaya çıxır. Nədir bu məsələnin ikinci tərəfi? Deyirsiniz ki, bayaq mən dedim axı, dedim təkcə neysə kiməsə verməklə əməkdaşlıq olmur. Bir də almağa görə əməkdaşlıq olur. O zaman biz xlordan soruşanda ki, xlor, səndə alış-veriş necədir? Xlor deyir ki, mənim deyir 7 manat pulum var. Baxın, fikir verin. 1 manat alıb kaşlokumu doldurada bilərəm. O zaman fikir verin, 1 valentli olur. Baxın, özündən sonra bircə yer qalı, baxın. Bax, xlor buradadır. 1 manat alıb deyir kaşlokumu tam doldurada bilərəm. Və ya bu 7 manatı qarşıdakı adamlara verib 7-yə qədər də valentliklər göstərə bilərəm. Fikir verdiniz, niyə dəyişən valentli oldu? Çünki elə bir yerdədir ki, həm ala bilir, həm də verə bilir. Eyni şəkildə kükürt, başqa bir dəyişən valentli elementinizdir. Deyir ki, kükürt deyir ki, mən deyir 2 elektron alıb və ya 2 manat pul alıb kaşloku doldura bilərəm. Kükürtü də buradadır, bax özündən sonra 2 xana var. 1, 2, keçir bura. Qutardı da, yer yoxdur ki getməyə. Və deyir, 6-sını da verib kaşloku neyə bilərəm, boşalda bilərəm. Ona görə fikir verin, kükürdün valentlikləri arasında 2 ilə 6 var. Valentlikləri 2, 4, 6-dır. Və ya fosfor. Bura baxırıq. Fosfor yerləşir 5-ci qrupda. O zaman 5 manat pulu var. 3 manat pul ala bilər. Fikir verin, 3 valentli də ola bilər. Və 5 manat pulunu verə də bilər. Bu zaman dolar nə? 5 valentli. İndi burada mənə sual verəcəksiniz ki, bəs müəllim, bu aralıq valentliklərin hamısını bu göstərə bilirmi? Məsəl üçün, 1-dən 5-ə qədərdirsə, 1, 2, 3, 4, 5 hamısını göstərə bilirmi? Bunu mən sizə indi izah eləməyəcəm. Çünki bunu izah eləsəm, artıq beynimiz tamam qarışacaq. Çünki burada artıq elementlərin elektromənfiliyi işin içində girir və bu artıq 8-ci sinifin mövzusudur. Yəni, buranın mövzusu deyil. Sadəcə, dövri sistem cədvəlindən valentliyi təyin eləmək üçün bilməli olduğunuz budur ki, yerləşdikləri qrup bunların valentliyini göstərir. Yəni, bu tərəfə doğru ala biləcəyi valentlik, bu tərəfə doğru da verə biləcəyi valentlik yerləşib. Bir də buna əlavə olaraq bir şey yadda saxlayırıq ki, valentlik təkdirsə, tək-tək dəyişir. Buna yəqin ki, cədvəldə fikir vermişsiniz. Cüdsə, cüd-cüd dəyişir. Yəni, nə demək istəyirdik? Məsəl üçün, valentlik kükürd üçün 6-dırsa, o heç vaxt 5 valentli ola bilməz. Yəni, 2, 4, 6 deyə gəlir. Ya da xlor üçün 7-dirsə, o heç vaxt 4 ola bilməz. 1, 3, 5, 7 deyə gəlir. Buna aid mənə sualınız əlavə varmı? Bir dənə zəhmət olmasa bunları səslə deyək, əl qaldırmaqla. Kimsə əl qaldırmışdı, yendirdi sonra. Yox, deyişkim. Hər şey bu qədər aydındır. Bu qədər rahat. Super. Həla. Deyək, həmişə belə olsun. O zaman biz buranı bağlayırıq. Bunu bağladıq. Buranı da bağladıq və kimin sualı var burada? Ayın 29-u bir dən buranı yeniləyək. Görək, yeni sual var mı? Ayın 29-una Emil'dən başqa bir sual yazan olmuyor və bununla da suallar bölməsini bağlayacağım. Kimin sualı varsa şifahi şəkildə eşidirəm. Sual var mı? Şifahi vermək istədiyiniz? Yoxdur. Tamam, o zaman buranı bağladıq. İndi keçək sizin o tapşırıq vərəqinizə. Amma tapşırıq vərəqinizə keçməzdən əvvəl mən ümumiyyətlə bir soruşmaq istəyirəm. Valentlik mövzusu necə idi? Yəni, mən bilirəm ki, siz bircə dəfə baxmaqla onu başa düşə bilməyəcəksiniz, amma çox sakitsiz və bu məni qorxudur. Neyi başa düşməmsiniz? Yəni, hansı hissələr qaranlıqdır valentliyin? Nəyi eləyə bilmirsiniz? Bir dənə zəhmət olmasa bunun haqqında bir əl qaldıraq, fikir bildirək. Mən bir atmosferanı duyum. Aha, Tunar buyur. Necədir vəziyyət? Valentlikdə elə bir ki, atdığınız suallarda qapalıları hamısını işlədim. Açıqlardan da bəzilərini işlədim. Bəzilərində çətinlik yarandı. Bəzilərində çətinlik yarandı. Tamam, olsun. O çətinlikləri burada açıqla biz izah eləyək. Yaxşı mı? Yaxşı mı? Burada bir sual yazıblar. Deməli, sualı yazır Əsmər.
Nermin de geldi. Nermin hoş geldin. Selam Melih. Narahat Başlayayım olma. biraz. Problem yoktu. Buraya kadar olan sen çaymışam. Koyacağım hamısını YouTube'a. Ben bugün evdeyim artık. İstifade edebilirim her şeyden. Ve koyacağım YouTube'a bakarsın. Yakışı. Çok sağ olun. Buyur. Xlor dəyişkən valentlidir. Bəs mən necə bilim ki, neçə yazım? Aha, gözəl, gözəl, gözəl. Bak, bu qəşəng sualdır. Deməli, dəyişkən bir valentli elementin valentliyinin nə olacağına necə qərar veririk? Təbii ki, mənim kimi, kimyanın içində olan birinin bunun üçün başqa metodları var. Yəni ki, mən reaksiyon şəraitinə baxıram. Bu şəraitdə bu maddə hansı valentliyinə qədər qalxa bilər? Bunlara baxıram. Amma sizin qarşınıza bir nümunə çıxanda o zaman çarpazlaşdırma qaydasından istifadə edirsiniz. Keçən dəfə eləyir deyə yadınızdadırmı? Qonşunun valentliyinə baxıb ona valentlik təyin edirik. Yəni ki, qonşudakı elementə baxırıq, onun da indeksinə baxırıq, buna görə təyin edirik. O ki, qaldı nə indeksi varsa, nə də valentliyi varsa, bu zaman heç nə eləyə bilməyəcəksən, çünki hansı birləşmə olduğunu belə deyək də bilmirsən. Məsəl üçün, xlorla oksigenin bir sıra birləşmələri var. Belə deyək, daha alınmış formalar və ya xlorun bir neçə turşuları var. Bunların hansı olduğunu o cihazdan seçə bilməyəcəksən. Aydın Aydın. dəsmər. Yani, onları heç mən də seçə bilmərəm. Yəni, belə açıq danışaq. Əgər reaksiya əlimdə yoxdursa, mən də bilə bilmərəm ki, bu hansıdır. Yəni, münəccim deyirik ki, orada tapmaq üçün klüçlər olmalıdır, açarlar olmalıdır. Belə. Tunar əlini endirir. Mən əlini endirdim Tunarın. Və Nermin burada değildi. Nermin, sual yazmamsan veya sualın yoxdur. Şey, Yoxdur. Güzel. O zaman biz devam edelim. Növbəti hissəmizdən. 29'u fizikal kuram bağladık. Mən burada sizin qrupunuza bir dənə simülyator atmışdım. Tapşırıqları keçəcəm. Narahat olmayın. Sadəcə istəyirəm ki, tapşırıqlarım hamısını siz həll edəsiniz. Ona görə bəzi xırda izahlar vermək istəyirəm. O simülyatorun bir dənə linkini tapsam. Bir dəqiqə görüm. O qədər mesaj yazmışsınız ki. Tapdım. Diye buradadır. Copy link adres ve Mən deyə sosimiyyat olaraq yox idi müəllim. Oturdum bir saat saat işledim, öyle kurtarmadı axı. sonsuz simülyatör olub yəqin ki. Kompüterə girmişdin telefonla. Telefonla. Ha, telefonla. Bildim. Belki de ona göre. Ne bileyim. Şimdi bakarız. Deməli, mən sual vereceğim burada simülyatörda ve siz el kaldırmayla münasibet bildireceksiniz. Görək bu valentlik məsələsini həqiqətən də tam başa düşmüşük mü? Bu arada sabit valentlikləri kimlər əzbərləyib? Bir dənə əl qaldıraraq ona da münasibət alım. Əla. Sabit valentlik elementləri əzbərləyənlər. Emilya var. Sonra Əsmərdir, Aslandır, Emilyadır, Emildir, Tunardır, Nərmindir, Nicat, Həsənovdur. Aha, əla. Birazdan soruşacağım. Görüm indi. Əzbərləmiş kimi doğrudan da. Yendirə bilərsiniz əllərinizi. Simülyatorumuz can verir. Niyə belə edirsən? Bizi məcbur edir ki, biz onu yükləyək. Dən görüm. Bir dəqiqə, biz onu yükləyək. O, deyəsən, özünü yaxşı aparmır. Bir dəqiqə, download. Üfleyende daha rahat açılır. Çünkü serverde olmuyor. Serverde açılmağı çetindir. Ona kadar ben failimizi de götürüyorum. Onu da götürdük. İnternetimiz bu kadar mı zayıflıyor bizim? Yox, Tunar düz deyir. Şey biraz, simülyatör çox ağır simülyatördür. Misal üçün, məndə sürət 40 megabitdir, amma o yenə də yüklənir. O normal bir şeydir və mən bunu buradan çalışdıracağım. Görün bu dəfə. Məndə telefonda internet 50 megabitsa dedi. Bir 5 dəqiqəyə falan açdı. Elə də, hə, biraz şey, simülyatör özü ağırdır. Sən deyirsən, niyə sonsuz olub? Çatdıra bilmem sen. Yani ona göre. Yani Hı. ben bu tunel liseyden de Bizim turnarda da.
Ha, bildim. Sen çıksaydı o tanımsın. Mesela nihayet ki açılır. Gözünüz yükleyende daha rahat olur ve bütün ekrana verey. Böyle. İndi gelin belə deyək, single'dan başlayaq, playground'da axırda keçərik. Burası sadədir. Mən bu sadə sualı çox belə deyək, daha heç kimi vermək istəmirəm. Yəni bunu hamımız bilməliyik. Sizə başqa sual verəcəm. Baxın, hamımız bilirik ki, bu formul H2O'dur, düzdür mü? Bu şəkildə. H2O. Əla. İndi mənim sualım olacaq və siz əl qaldıraraq cavab verəcəksiniz. Mən bu suyun 3D formulasına keçirəm və buradan xəttləri seçirəm. Bu şəkildə mənim ekranımı görürsünüz. Burada mənə deyə bilərsinizmi? Sırf bax formul üzərindən yox, bu belə deyək də fiqur üzərindən. Oksigen neçə valentlidir? Əlləri qaldıraq. Mən 3 valentli. Əlləri qaldıraq dedim axı, belə xaos olacaq. Burada çox ol. Bir dənə baxaq, görək. Əsmər, de görək oksigen neçə valentlidir burada? 2 valentli. Haradan gördün Əsmər? Mən çünki 2 valentlidir. Yox, haradan gördün də, mənə o lazımdır. Haradan gördüyünü demək istəyənlər. Emil, buyur. Haradan bildiniz ki, 2 valentlidir? Mənim oxlarla mənim 2 dənə hidrogen mənim atom birləşdiyinə görə. Doğru. Oksigenə 2 xətt birləşdiyinə görə əminliklə deyə bilərik ki, 2 valentlidir. Görürsünüzmü? Üstündən hesablama qaydası da onu təsdiqləyir. Görürsünüz? Əzbərlədiyinizlə, gördüyünüz deyinir. Üst-üstə düşür. Əla. Bunu götürdük, göndərdik bura. Bu getdi. Next dedik. İndi, mən burada bir dənə daha maraqlı sual verəcəm. Baxın, bu oksigeni hidrogenə birləşdirdim. Fikirlərsiz, bunu bura birləşdirdim. Və bu oksigeni, bu hidrogeni də bu oksigenə birləşdirdim. İndi çalışıram ki, bu oksigeni bura birləşdirim. Birləşmir. Kim mənə izah edər? Niyə bunlar qaçırlar bir-birlərinə? Niyə birləşə bilmirlər? Əlləri görək. Rəmzi, buyur. Rəmzi. Mən çünki oksigen 2 maddini alıb, amma 3 maddi ola bilmir deyə birləşmir. Doğru, super. Molekulları parçaladım, oksigeni oksigenə birləşdirdim. İndi birləşdirməyə çalışdıracağım hidrogenləri. Bəs indi bir sual da verəcəm. Bu da yenə çətin bir sual olacaq. Əlləri hazırlayın. Baxın, oksigeni oksigenə birləşdirdim. Belə bir molekul var, düzdür mü? Fikir verin, O2. Məsələn, 3D-yə keçsəm, görürəm ki, burada nə var? O2 molekul, bu var. Əgər oksigen 2 valentlidirsə, baxın, diqqətlə baxın. Burada da oksigen 2 valentliyi tamamlanıbsa, baxırsınız, burada da oksigen 2 valentliyi tamamlanıbsa, o zaman necə olur ki, mən buna hələ əlavə hidrogenlər birləşdirə bilərəm? Bunun haqqında fikir olan var mı? Əlləri yendirib, qaldıraq, görək kim bilir. Əsmər, fikir bildir. Mən burada oksigen 4 valentli deyim. Hidrogen də 2 valentli. 1 valentli. Oksigen haradasa 4 valentli olub mu? Mən görməmişəm. Axı, orada 2 dənə oksigen. 2 oksigen var, e? 2 oksigen bir yerdə 4 valentli olacaq demək deyil. Yəni, əslində. Onda 2 olacaq. Aha, tamam, başqa kimin fikri var? Tunar, əlini qaldırmışsan, buyur. Mən orada hidrogenləri əlavə edəndə oksigenlər arasındakı iç xəttdən biri olmuraq mənim 1 valentli olur da ki oksigen. Supersən. Və baxırıq quruluşa. Tunar bizə lazım olan cavabı dedi. Fikir verin, o iki rabitənin biri açılır, baxırsınız, və digər hidrogenləri bağlamaq üçün istifadə olunur. Fikir verirsiniz də bu formula. İndi aydındır, niyə beləymiş? Əgər mən bu hidrogenləri çıxartsam, arada təzədən rabitə eynəyəcək. Yaranacaq və beləcə oksigen yenə də 2 valentli olacaq. Yəni, hər ikisində oksigen 2 valentlidir. Yəni, oksigen 4 valentli deyil. Belə. Sual yoxdur buna aid. Bu da hidrogen peroksid. Bizdən nə istəyirdi bu? Burada H2O2 olmadığı üçün o bizdən bunu istəyib əslində. Deyib ki, bunu birləşdir, bunu buna birləşdir, bunu bura ver və bunu da bura ver deyib. Getdik. İndi azotlarla bağlı maraqlı bir tapşırığımız var. Deməli, karbonu gətirdik, qoyduq bura. Kim mənə deyir karbon neçə valentlidir? Yəni, əlləri qaldıraraq. Mən xanım. Aha, kim var orada? Nicat var. Nicat, karbon neçə valentlidir? Mən 4. 4, gözəl. Azot neçədir, Nicat? 5. Yox, Nicatdır. Nicat dayıq. 2 müəllim, azot. Dəyişkəndir. Yaxşı, Emil, sən deyilən azot neçə valentliklər göstərir? Mənim 2-4. Yo, xeyr. Mən deyilməm. De görüm. 3-4. 3 göstərir, 4 göstərir, bəli. Mən deyil. Bəli, düz dedilər.
İndi oksijen neçə valentlidir? Bunu mən deyim. Oksijen də 2-dir. İndi mən sizə bir məntiqli sual verim. Baxın, burada bir dənə 4 valentli, bir dənə 3 valentli, bir dənə də 2 valentli element var. Sizcə bunların üçünü mən bir-birinə rahat birləşdirə bilərəmmi, yoxsa əlavə bir atom da gəlməlidir? Baxın, burada 3 dənə atom var. Biri 4 valentlidir, biri 3 valentlidir, biri də 2 valentlidir. Sizcə bunları tam birləşdirə bilərəmmi, yoxsa əlavə atom da gəlməlidir? Əlavə atom gəlməlidir. Kimdir orada? Mən əlavə atom gəlməlidir. Əsmər, Əsmər, əlavə atom niyə gəlməlidir? Bax, məsəl üçün, mən karbonu birləşdirdim azota, oksijeni gətirirəm, bunu da birləşdirirəm. İndi, niyə düşünürsən ki, əlavə atom gəlməlidir? Bax, bu formul belə birləşiblər, da belə. Amma formul çıxmadı, fikir verdinizsə. Fikir verdiniz, çıxmadı formul. Deməli, bu molekul yalancı molekuldur da, yəni beləsi yoxdur. Onda problem nədir burada? Kim deyər? Kim deyir? Karbon. Bu formulun problemi nədir? Bu formul niyə düzgün deyil? Valentliklər uyğun gəlmir bir-birinə. Misal üçün. Yəni birləşmələr düzgün olmur. Misal üçün. Karbon bir valentlidir, burada isə düzgün göstərir. Karbon orada 4 valentli deyil, azot da 3 valentlidir. Oksigen də 2 valentli. Axı bəzi xətlər yəni yarımçıq qalır, ortada qalır. Onlar nəyə birləşsin? Möhtəşəm. Cavabınızı aldıq, təşəkkür edirik. Əla. O zaman bu bizdən istəyir ki, bunu bir dənə yerinə qaytaraq, bu bizdən istəyir ki, buradan karbon qazı yığım. Karbonu gətirdim, qoydum, dedik ki, 4 valentlidir. Oksigenlərin də hərəsinin 2 valentli olduğunu bilirsiniz. Birini sağına qoyduq, birini soluna qoyduq. Baxın, fikir verin. Burada valentlik 4-dür, sağda 2-dir, solda 2-dir. Bunu bura birləşdirdik. Bunu bura birləşdirdik, oldu nə? Karbon dioksid. 3 ölçülü formada baxdıq. Gördünüz mü, karbona yenə necə xətt birləşib? 4 xət və deməli, doğrudan da karbon 4 valentli, oksigen isə 2 valentliymiş. Sualımız var? Yoxdur. Bunu da qoyaq karbon qazı yerinə. Getdi. Və azot molekulu. İndi sizə bir maraqlı sual yenə. Azot-azot rabitəsi, belə deyək də, neçə rabitə var burada? Əlləri görməyənə. Əlləri görün. Burada neçə rabitə var? NN rabitəsi. Əllər, əllər, əllər görək. Tunar, buyur. Burada neçə rabitə olar Tunar? Mən 4 deyir. 4 deyirsən. Əsmər, sən nə deyirsən? 5. 5 deyirsən. Emilia, sən nə deyirsən? 3. 3 deyir Emilia. Baxaq 3 ölçülü formaya. Kim düz deyirmiş? Emilia. Ödüz? 3-3. Rabitələr beləcə birləşib. Fikir verdiniz. 3 dənə xətti görür də hamı. Və belə. Bunu da atdıq ara. Azot olan ilə. Və... Next collection. Küçütlər var, hidrogenlər var. İndi yenə məntiqli bir sualımız gəlsin. Sizin üçün bir küçürdə neçə hidrogen birləşdirə bilərəm? Əlləri qaldıraq. Maksimum. İndi orada, orada mən bayaq dedim də, niyə dəyişirlərini tam sizə izah edə bilmirəm? Çünki elektron mənfiliyi bilirsiniz də. Siz minimumu deyin. Yaxşı, 2. 2-dir, doğru. Əl qaldırmaya bir də fikir verək, Emilia. Çünki elə deyirsən, o cür biraz üzgün alınmaz. Burada H2S-dir, fikir verin. Bir kükürt və yanında nə var? 2 dənə hidrogen var. Hidrogen sulfit. Bunu da götürdük, qoyduq. Bura. Bu da yetdi. Və burada sıxıntı oldu ki, mənim başqa atomlarım olmalıdır. Bir dənə görüm. Hə, gəldilər. Deməli, indi bir dənə də məntiqli sual verək, yenə əl qaldıraq cavab verirsiniz. Burada mənə bir karbon, 5 dənə də hidrogen verilib. Bu qıraqdakilərdən hansını düzəltməyi istəyə bilər məndən? Əlləri qaldıraq. Səma var. Səma buyur, hansını düzəldir səncə? CH4. CH4. C yox, C deyək buna. A, B, C. Yaxşı. CH4. Götürdük 4 dənə. Gətirdik bura. Bunu ayırdıq. Bunu bura qoyduq, bunu bura qoyduq, bunu bura qoyduq. Bunu da qoyduq yuxarı. Gözəl. İndi bu hidrogen gəlir. Birləşmək istəyir, qoymurlar. Kim deyər bunu, niyə qoymadılar? Baba, birləşmək istəyir, atırlar qırağa. Əllər görüm yenə. Mən çünki 4 dənə karbon, 4 dənə hidrogen gəlir. Əsmər, əsmər. Bax, sənin kimi burada təxminən bir 12 nəfər var da. İndi hamı eyni şəkildə başlasa fikir çatdırmaq. Onda nə olar burada? Düz olmaz. Belə, fikir verək. 1 karbon, 4 hidrogen. Və belə. İndi gəldik əsas suallardan birinə.
Baxın, metanın molekulunu siz kağızın üzerinde belə çəkirsiniz, düzdür mü? Karbonu çəkirsiniz, sağdan soluna, bir də yuxarısından aşağısına 4 tane hidrogen verirsiniz. İndi əsas suallardan birini verirəm. Niye üç ölçülü formada baxanda, mən onu helə yox belə görürəm. Bunu kim izah edir? Baxın, forması tamam başqa cürdür, heç onu oxşamır. Necə yəni, mən sualı başa düşmədim. Sualı bir də verim. Bak, kağız üzərində CH4-ü çəkəndə ortaya bir karbon çəkirsiniz. Hidrogenləri də yuxarı, aşağı, sağa, sola olmaqla düzürsünüz. Amma mən fəzaya gəlirəm, yəni fəza formasına. Görürəm ki, elə deyilmiş. Fikir verin, başqa cürlüymüş. Baxırsınız. Niyə fəzada belədir? Bunu izah eləməyinizi istəyirəm. Əlləri görüm oradan. Aha, Tunar, buyur. Niyə belədir, Tunar? Mən, hansı mən iki hidrogenin arasından yuxarıdan baxanda hələ həmin formaya gəlir çatırdı. Baxım, çatmır axı, bax, fikir ver, yuxarıdan baxıram buna, baba. Başqa şey oxşuyur axı, yəni... Hələ yox, müəllim, iki də hidrogenin arasını göstərən formada. Belə mi? Bu şəkildə mi? Yenə o deyil axı, yenə o deyil. Sadəcə, niyə deyirəm fəzada başqa cürdə? Əsmər, fikrin var mı? Mən... Əl qaldırmışsan, buyur Əsmər. Mən, çünki orada belə baxanda orada hidrogen 4 dənədir, karbon 1 dənədir də. Deməli, bir karbona birləşmiş 4 hidrogenin hamısı bir-birini neynirmişlər? İtəliyirmişlər, düzdür mü? Hamısı bir-birini itələdikləri üçün çalışırlar ki, bir-birindən maksimum aralı dayansınlar. Və onların bir-birindən maksimum aralı dayandığı formada budur. Fikir verin. Baxın, burada yalnız bu formada. Bir-birindən maksimum aralıdırlar. Çünki mən hansı təpiyə gəlirəm, gəlim, molekulu belə görürəm. Və deməli, neymiş? Bir-birindən maksimum aralıda olduqları forma buymuş. Deməli, molekulun forması nəyə görə formalaşır? Atomlar bir-birlərini itəliyirlər və çalışırlar ki, neynəsinlər? Fəzada maksimum aralı, yəni bir-birlərinə mani olmayacaq şəkildə maksimum aralı dayansınlar və buna görə də nə əmələ gəlmiş olur? Bu fəza forması. Ona görə də kağız üzərində yazdığınız molekulların çoxu fəzada elə görünmür. İndi biz işlədikcə bunları görəcəyik. Çoxu elə görünmür, amma görünənlər də var. Metanı da qoyduq yerinə. Getdik test-test. İndi bunlardan bizdən nə düzətməyimizi istəyir? Əlləri qaldıraq. Sizcə hansı molekul düzətməyimizi istəyir? Bir dəqiqə, elə yox. Kim var orada? Turan. Buyur Turan, hansını düzətməyimizi istəyir? SH3F. SH3F-i düzətməyimizi istəyir, düzdür. Karbonu qoyduq bura, hidrogenləri verdik 3 dənəsini bura, narayıraq. 1, 2, 3 və bu da flor. SH3F, gözəl. Burada flor neçə valentlidir? Fikrimizi alaq. Kim var orada? Sema. Sema, flor neçə valentlidir burada? Bir valentli. Bir valentli, doğru. Haradan əmin oldun ki, flor burada bir valentlidir? Çünki orada florun, onun xətt olaraq düşünsən, yəni karbona bir xətlə birləşir də flor, elə ola bilər. Bir də sabit valentlidir ona görə. Doğru, ikinci səbəbi qəbul edirəm, sabit bir valentlidir. Yaxşı, bu florun yerində xlor olsaydı, haradan əmin olardın ki, o bir valentlidir? Xətti görmüşsən, axı bir dəqiqə. Əmin ola bilməzdim, çünki o dəyişkən valentlidir, 1, 3, 5, 7. Amma mən deyirəm ki, burada əmin olmaq olardı. Kim deyər, niyə burada bilmək olardı ki, onun valentliyi neçədir? Sabiyyəm. Bir dəqiq, əlləri görək. Şıxsaydov, buyur. Mən, hələ bil ki, orada mən biz karbon valentliyi mənim 4 olursa, hidrogenlərin hərəsində 1 valentliyi ilə birləşsə, 3 valentliyi dolmuş olur, qalır 1 valentliyi. Ona görə mən flor 1 valentliyi ilə birləşmiş olur. Super. Cavab budur. Karbonun valentliyinə görə florun valentliyi çıxır. Çünki karbon 4 valentli olanda 3-ün hidrogenləri sərf eləyəndə boşda neçəsi qalır? Biri qalır. Və Tunar, aferin. Gördünüz? Baxın, bu şəkildə Tunarın dediyi kimi bir şey alınır. Bunu da götürdük, CF4-4-də qoyduq və növbəti olaraq oksigendir bu, heç bunu heç birinizi yormayacağım. Bunu birləşdir, baxacağım bura. Burada sual vermək istədiyim çox şey var. Baxın, mən karbonları qoydum. Fikir verin. Hidrogenləri də birləşdirdim. Karbona. Sizcə bu düzdür mü? Əllər görək. Sizcə bu formula, onun istədiyi formuldur. Çünki burada karbon mənim ya 5 valentli olur, ya da 3 valentli. Tunar. Olmadı axı belə. Əsmər, səncə bu formul düzdür mü?
Ben bu formül yanlıştı. Yanlıştı. Niye yanlış olduğunu düşünüyorsun sen? Çünkü orada iki tane karbon var, iki tane hidrojen var. Bu da bu 8 valentliydi. Karbon 8 valentliydi. Ama yine de valentliği ayrı düşünürsünüz. Aslında 8 var. Aslında 4'tü ama 8 valentli de oldu. Ya yine de siz her elementin valentliğini ayrı düşünürsünüz. Böyle düşünmek lazım değil. Görev başka ne cevabı alırım? Sema de Güray. Düz mü bu yoksa? Bu da bir tane H birleşip, bir tane H, bir de S birleşip. Ona göre 3 tanesi birleşip. Bizde de 4 olduğuna göre düzgün değil. Mengane elemedi. Başka görev kim var? Emilia. Düz mü, sefti mi? Sefti mi? Çünkü orada karbon karbonu 3 rabit olarak birleşip, yani artı burada karbon 3 valentli gitti. Orada karbona bir karbon da 2 hidrojen koşulduğu da artı karbon yani 5 valentli olur. Bir de 3 valentli olarak alır. Bu arada ikisi de uygun gelmediğine göre bir hidrojen bir karbona, o birisi de diğer karbona gitmeli. Tamamıyla doğrudur. Emilia diye çömen karbonun karbona birleştirende ya karbonun 4 valentliğinin hamısını sərf eləməliyəm veya bir hidrojen eğer bu tarafta varsa 3'ünü sərf eləməliyəm. O zaman benim bu karbonuma getirip ikinci hidrojeni birleştirende 3'ü burada var. Böyle təsəvvür edin. 3'ü bu arada var. Ha, burada. Hə, biri de harada var. Burada var. Və birini de mən birleştirende olacak 5. Bu olmasın deyə bunu çekip aparıb ara birleştireceğim bu bir tarafa. Və indi oldu asetilin. 3 ölçüldə de belə görünür. Və Emilyan dediği 3 xəttə buydu. Aferin. Güzel. Asetlerini de koyduk asetlerinin yerine. Bu da yetti. Next collection dedik. İndi bu bizden ne düzeltmemizi istiyor? Yeni əllər qaldıraq görək. Qabda toplar var. Aa, kim var orada? Yeni adamlar istəyirəm. Emil buyur. Ben borç meclisim. Bor ne düzeltmemizi istiyor? Bor məlim, borç meclisi. Bor tek boru, bor belə. Mən cəhil olmam. Bor var ya, bor olmağını var. Sadəcə olaraq orada qutuların böyründə yoxdur. Axı fikir ver, yandakı qutulara bax. O zaman bunu istəmirmiş. Başqa görə kim var orada? Deməli, Turana söz verəcəm. Turan buyur, nə düzətməyimi istəyir? Bor H3. Bor H3, doğru. Bir bor verib, 3 dənə də hidrogen versək yanına. Belə və bunda bura bu olur boraş 3 boran dediyimiz madde. İndi bir sual verim. Niyə karbona 4 hidrojen birləşirdi? Bora 3. Əllər yenə qaldıraq. Kim var orada? Sema var. Sema buyur. Bor sabit olaraq 3 valentlidir. Ona görə. Karbon da sabit olaraq 4 valentlidir. Aferin. Təşəkkür edirik. Gözəl. Bilirsiniz ha maşallah. Getdik. Deməli, burada oksigenlər verib mənə. Nə düzəltməyimi istəyir sizcə? Qıraqdakilərə baxırıq. Kim var orada? Kim var? Yeni əllər görmək istəyirəm. Yeni əllər. Nərmin heç əlini qaldırmır. Rəmzi sakitcə oturub baxır. Baxım, görüm kim var orada. Nərmin de görək. Mən oksigen düzəltir orada. Oksigen düzəltməyimi istəyir. 1, 2. Belə mi yoxsa 2 dənə mi? Mənim 2 dənə. 2 dənə. Gözəl. Aferin, sən dediyin düzdür, razıyam. Mən buradan bağlı sual verəcəm. Bir dəmə oksigen üzəldək. Bu oksigen idi. Oksigen molekulu. Bu molekuldu, ozon molekuludur. İndi bunu da keçəcəksiniz. Bu da oksigenlən ibarətdir. Fikir verin, üç ölçüdə baxanda bu belədir. İndi bu formulda xoşunuza gəlməyən bir şey varmı? Yəni sizin öyrəndiklərinizə tərs düşən bir şey. Nə görürsünüz burada? Əlləri qaldıraq. Aha, Sema ne görsen burada? Öğrendiğimize ters düşen ne var? Burada oksigen 3 valentli görünür. Doğru. Aslında hele değil. Yani burada rezonans formu var. Ve ben bunu size bu dakika izah edebilirim. Çünkü sizin belediyette helalik bilgi seviyeniz uygun değil. Ama burada böyle görünür. Ama aslında 3 olabilmez. Düz değilsiniz. Yani 3 olmağı sizin bilgi seviyenize göre normal değil. Doğru. Bunu bağladık buraya ve bunu da götürdük koyduk buraya. Getdik. Karbon bu aydında bunu bayağı eləmişdik. Məncə onu istəyir. Bunu sizi yormayacağım. Üç ölçüldə baxdıq. Karbon dioksid. Və getdi ora. İndi buyurun. Əlləri qaldıraq. Burada nə düzəltməyimizi istəyir? Əllər görək. Yeni əllər.
Eyni adamlar da elə. Yaxşı, baxaq, Səma var burada. Səma nə düzəltməyimizi istəyir? Silisyum H4. Silisium H4. Silisium neçə valentli olur burada, Səma? Ha, 4 valentli olur burada. Dört valentli olur. Dəyişkən Beş. valentlidir normalda. Dəyişkən 3, valentli. 2, 4 göstərir ama burada 3, 4 4 valentlidir. göstərir. Bu da 4 olur. Süper. Səncə bu qabda qalan hidrogeni götürər mi? Verir mi? Hayır. Götürmür. Çünki 5 valentli ola bilmir deyə. Süpersiz. Bəli, bu da buydu. Və yenə də atomlar bir-birini itəliyir və belə bir forma alırlar. İndi bir sual da verin burada. Baxın, bayaqkini xatırlayırsınızsa, bayaq çöplərimiz daha qısaydı. Burada çöplər biraz uzanıb. Bunun səbəbini kim izah eləyə bilər? Əlləri yenə qaldıraq. Çöplər biraz uzanıb burada. Tunar, bir fikir bildir görək bura. Niyə bunun çöpləri biraz Ben uzanıb? silisyum atomlarının itelme kuvvesi daha çoktu diye. Yox, başqa bir şey. Əsmər buyur. İtelme kuvvesi çoktu. Eyni şey deyirik. Rəmzi buyur. Bu mən qaz çox evi ki mən bunu cazibə daha azdır. Cazibə daha azdır. Qismən qəbul edirəm ama tam deyil. Nərmin buyur. Mənim silisium orada dəyişkəndir, hidrogen de sabit. Qane eləmir. Başqa qalma değişkim deməli. Fikir yoxdur. Əla. O zaman deyək. Deməli, silisium atomları karbon atomlarından daha böyükdür. Və ona görə də əgər mən belə keçsəm, baxırsınız mı? Şeylerin nə boydadır? Baxırsınız bura. Bu metan kimi deyil da, biraz daha köküdür. Fikirlərsiniz? Ona görə də təbii ki, atomlar da bir-birinə neynirlər? Daha uzağa gedirlər. Deməli, atom böyüdükcə rabitənin uzunluğu da neynir? Artır. Yəni, atomlar bir-birinə daha aralı dayanırlar. Bunu da görmüş olduq, süpersiz. Bunu da koyduk bura. Bu da silah. Next dedik və bu tez-tez qurum. Çünki mən biraz çətinlərinə geçmək istəyirəm. Sizi yormuyum. Bundan qurmuşuq. Bunu da belə ataq bura. Bunu da belə ataq bura. Hamısı bura çatmadı. Bunu niyə birləşmir? Aa. Ne inirsiniz siz burada? Bunlar gəlsin bura. Bunlar geldi bura və bu da oldu. Belə. Bundan qurmuşduq bayağı. Buna görə sizi yormadım. Kimsə sualı var? Emilia buyur. Yox müəllim, mən tez el qaldırmayayım diye el qaldırıb qoymuşum ona göre. Hazır qoyun. Tamam. İndi burada mən bu üç qabdakı atomdan hansı molekulu yığa bilərəm? Bir dənə əlləri görək yenə. Əsmər buyur. Nə yığa bilərəm buradan? Karbon, natrium, hidrogen. Natrium görmədim orada mən. Karbon, hidrogen, nitrogen. Nitrogen, azot yani. Bəli, hidrogen siyanit dediğimiz madde. O zaman aslan da mənə deyir. Aslan burada ümumiyyətlə aslan. Aslan da çok sakit. Aslan qoşulmuyor beşliyə. Hadi. Yaxşı. Turan onda mənə desin ki, hansını hansına birləşdirəcəm. Turan mənə köməklə görək. Neyi neyə birləşdirək? Turan getdi. Yaxşı. Kim kömək edir mənə? Əlləri qaldıraq. Neyi neyə birləşdirim? Aha, Esmer. Esmer de görüm neyi neye birleştirir? Ben burada karbonu hidrojene birleştirmeliyim. Birleştirdiğim. Aha, sonra neyi diyeyim? Sonra onun yanında nitrojeni Nitrojeni birleştiririm. Doğru. Aferin. Bu da güzel. Bu şekilde güzel bir şey alınmış oldu. Süpersin. Bunu da yöptük koyduk kabın içine. Gettik kabağa. Bu yine karbon gazını istiyor. Da sizi yormuram. Bunu tez özüm birleştiririm atmayana. Gettik. Karbon bu neyi deyir? Metan deyir yine. Yine de sizi yormayacağım. İstəyirəm tez şeyler görəsiz. Gəlin, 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 gəlin. Gettik. Aha. Bu çok rahattı. Ben bir sual vereceğim. Azot özne 3 hidrogen birleştirirse valentliği neçədir? 3 valentli. 3 valentlidir. Güzel. Ve bu da bunun formülü. Ha belə. Fikir verirsiniz. Belə. İndi bu formulda qəribəlik görən var mı? Baxın görüm kim diqqətlidir. Mən bayaq izah elədiyimə görə burada bir qəribəlik görməlisiniz. Görüm əlləri qaldıraq görək nə qəribəlik hiss edirsiniz. Əsmərdə görüm nə qəribəlik var burada. Ben burada hidrogen 3 valentlidir. Yox, hidrogen bir valentlidir. Ortadakı azotdur. Başka bir şey istəyirik. Emilia,
Emine ne qəribəlik görsən burada? Bir-birinə daha yaxındır moleküllər. Daha yaxındır, süper. Normalda əgər burada arxada bunlara mane olan heç nə yoxdursa, fikir verin, bay əl olan hissədə. Bunlar bura doğru genişlənməli idilər də, amma bir-birinə nədilər? Gözlənilənlərdən daha çox yaxındılar. Afərin. Bunun səbəbini mən yenə deyirəm, molekullar kimyəvi rabitə bölməsini izah edəcəm, amma sadəcə burada sizin o bir deyək də diqqətinizi ölçmək istəyirəm ki, görüm tuta bilirsinizmi bu fərqləri ya yox. Doğrudan da burada belə olmalı deyildi, amma belədir. Yəni təbii olaraq bu molekul belədir. Səbəbi də ki, burada elektron cütü var, da o qədər dərinliyə getməyək. Gözəl. Bunu bağladıq, qoyduq bura. Burada nə var? Aha, süper. Görün bunu qura bilirsinizmi? Heç asan deyil. Kim deyər, burada nəyi nəyə birləşdirəcəm? Dinərləri görək orada. Tunar Şıxseydov. Tunar nəyi nəyə birləşdirək? Azotu oksigenə. Azotu oksigenə. Bu azot, bu da oksigen. So. Bəs oksigen qaldı axı, qalsın mı? Həmən qalsın. Qalsın, süper. Yaxşı, next collection da Tunar bayaq düz deyir, bu sonsuz gedir, bitmir ki bitmir. Gəlin burada saxlayaq, qaydaq, vərək testlərimizi işləyək. Sonra axırda ola bilsin ki, bura qayıdıb bu playgroundda bəzi işlər görərik. Multiple çoxludur burada, bir də burada playground var. Burada isə çoxlu atomlar verir, deyir ki, nə bacarırsansa düzəlt. Axırda bura bir qaydarıq, gəlin tapışıqlarımıza baxaq. Bunu bir dənə açım sizin üçün. Gəzəl. Bunun Word-ünü də açım. Çünki ola bilsin ki, Word-ün üzərində də müəyyən bir düzəlişlər eləyə bilərik. Qoyun Word-ü ilə. Niyə də qalsın? Variantlik əsasında formanın tərtibi Document.x. Word-ü burada, PDF-ü burada. PDF-in üzərində işləyək, Word-ü də qalsın belə. İndi birinci tapışırığı mənə kim izah eləmək istəyir? Sual 1-i. Əlləri baxaq. Əsmər, birinci sual sənin. Buyur. Mənim orada hidrogen var. Hidrogen olacaq bir valentli, karbon 4 valentli olacaq, oksigen də 2 valentli. Mən də belə qərar gəldim ki, orada B variantını seçməliyim. B variantı olmalıdır orada. Doğrudur, düz deyəmirsən. Sadəcə mən bunun rəngini axtarıram. Comment format, bir dəqiqə. Line color, black. Bir dəqiqə, color format. Bunu da biraz azaldıq. Çox böyükdür, baxaq. Bu da yenə də böyükdür. Bunu keçən əvvəl biz təlimdə bunu dəyişdirmişdik. Müəllimlərə başqa şey göstərirdim. Hə, bu daha yaxşıdır. Belə, deməli, B variantını seçdik. Dedik ki, hidrogen olmalıdır 1 valentli, karbona 4 xətt birləşibliyi olmalıdır 4 valentli, oksigenin 2 xətt birləşibliyi olmalıdır 2 valentli, gözəl. İkinci sualı kim izah edir? Baxdıq, əllər var. Rəmzi, buyur, səndəyik. Rəmzi, səsim gəlirmi? Həmən gəl. Buyur. Mən burada hidrogen 1 valentli deməli. Hidrogendən 1 xətt çıxır. Azot mənim 3 valentlidir. Azotdan 3 xətt çıxır. Oksigendən mənim 2 xətt çıxır. Karbona doğru. Buna görə oksigen 2 valentlidir. Mən daha da Karbon. Cavab da A variantı. Bəs karbon özü neçə variantlıdır? Karbon özü dediğini mən 4 variantlı. 4, hə. Sən deyəndə bəlkə də mən yazmamışdım, fikir vermədim. So, 4 variantlı, əla, təbriklər. Variantımız da oldu, deməli 2, 3 və 4, bu da A gəldi, gözəl. Keçdik bura, burada bizim üçün sual var, bunu kim izah edir? Yenə baxaq əllərə. Şıxseydov, sual sənin. Mən burada ilk növbədə oksigen olacaq, mənim 2 valentli. Övələ mənim heç ondan sonra mənim karbona baxacaq, olacaq 4 valentli. Hidrogen isə yenidən 1 valentli olacaq. Ona qədər mənim C variantı. C variantı çıxdı. Süper. Mənim əslində hələ birincidən oksigen 2 valentli olmağından bilmək oldu, cavabı deyilsə. İndi bir daha orada geyir. Təbii ki, yəni biz hamısını izah eləməliyik. Başa düşdüm səni. Sual 4 üçün əllər qalxıb və mən sual 4-ü verirəm.
Emil'e. Emil Abasov, buyur Emil. Baxırıq, hidrogen mənim bir variantlidir. Mənim oksigen mənim iki tane xaricinden birleştiği için iki variantlidir. Bir de mənim orada fosforda mənim, o da ki mənim düşür 5 variantli. 5 variantli, süper. Bu kadar sade. Aferin. Beşinci suala geldik. Beşinci sualı verək. Əllər gəlib. Burada Emilia'ya verək. Emilia, buyur. Hidrogen bir variantlidir. Oksigen iki variantlidir. Bunlar da sabitdir. Orada da kükürdün özünü 6 xətt birləşibliyinə olur 6 variantlidir. Burada da variant olur. C variantı. C variantı. Gözəl. 5 getdi. 6'ya gəlmişik. 6'ını verək. Səma'ya sual verməmişik. Səma, buyur. Burada azotun valentliyi 3 ilə 4 ola bilir. Dəyişkən valentliyidir. Oksigenin yanına da qoyduqda hər iki halda əgər bizdən burada isə deyir ki, ən yüksək valentlilər əsasında formullar tərtib edin. Ona görə biz azotun ən yüksək valenti 4-ün götürürük. NO ilə birləşdikdə 4 valentli bizə verir NO2. H ilə da birləşdikdə verir NH4. Daha sonra xlorun valentliləri 1-3-5. Bir dəqiqə. Azotla birləşəndə NH4 olmur. Ücə orada NH3 olur. Mən niyəsini yenə deyirəm. O elektronların alış-verişi var idi. Bayaq cədvəldə izah edirdim. Onun izahı oradadır. Sadəcə NH4 deyil, NH3-dür. Bunu düzəldək. Sonra florla nə var? 1-3-5-7 valent olabilir. Burada isə biz maksimumu götürürük. Yəni 7 valenti götürürük. Orada da olu formumuz flor-2-O-7. H-la da birləşdirdikdə flor-H-7. Burada da bir dənə düzəliş edeyim. Bir dəqiqə. Flor-2-O-7 düzdür. Amma flor-H-7 yox. Sadəcə H-xlor. Niyəsini birazdan müzakirə edəcəyik. Keçək irəli. Fosforla. Fosforda 5 valent idi. Maksimum valent deyil. P-2-O-5 oksigenlə birləşəndə pH 5 isə H-la birləşəndə. P2O5 burada və hidrogenlə də birləşəndə əslində olmalı idi pH3. İndi bunu izah edək. Niyə belə olur? Baxın, mən bayaq dedim ki, əgər elementin təbəqəsində 5 elektronu varsa, məsəl üçün 5-ci qrupdadırsa, 5 valentlidirsə, daha dəqiq fosforlusa, bunun 3 elektron almaq imkanı var. 5 elektronu da nə etmək imkanı var? Vermək imkanı var, düzdürmü? Yəni yerləşdiyi qrupa görə. İndi növbəti sualda bunu nəzərə alasınız, ona görə deyirəm. Dövr sistem cədvəli yanımızda olsun. Bu zaman bu element özündən güclü bir elementlə birləşəndə, yəni misal üçün oksigenlə birləşəndə, florla birləşəndə, azotla birləşəndə, yəni orada güclü elementlərimiz var da, onlarla birləşəndə valentliyi maksimuma qalxır. Yəni daha yüksək valentliklər göstərir, çünki o elektronların hamısı nəyini yer? İtirir. Amma özündən zəif elementlərlə birləşəndə bu zaman onlardan elektron alır. Və onlardan elektron götürdüyü üçün də bu zaman təbəqəni doldurmağa çalışır. İndi dövr sistem cədvəli üzərindən bunu bir də izah edək. Bir tək mən bunları siləcəm. Bunu niyə izah edirəm belə dərin? Çünki obisini siz yaza bilərsiniz deyə. Burada komment bölməsində mənim typewriterim var idi. Bir dənə typewriteri qoyaq bura. İndi fikir verək bura. Tapışırıq biraz da center alaq. İndi fikir verin. Bunu düz deyirsiniz. Yəni oksigenlə aldıqlarını düz deyirsiniz. Niyə? Çünki yerləşdikləri qrup qədər oksigen onlardan elektron istəyir. Azot 5-ci, daha doğrusu indi azotda istisnamız var. Burada düz demişdiniz, yəni NO2, bunu düz dediniz. Xlorda da düz dediniz, yəni xlor 2O7, maksimum 7-yə qaldırır. Fosforda düz dediniz, burada da maksimum P2O5-dir. Bura qaldırır. Əla. İndi hidrogendə niyə səhv elədik? Çünki mən bunu izah eləməmişdim. Yəni, bunu bugün izah elədim. İndi, azotun yerləşdiyi yerdən, 5-ci qrupdan yəni, dövrün sonuna qədər neçə yer var? 5-dən 8-ə qədər neçə yer qalıb? 3. Doğru. O zaman bu əgər 5-ini itirə bilirdisə, indi bu tam 5-ini itirə bilmir də, burada istisna var, 10 sonra izah eləyərsə, o zaman bu neçəsini qəbul edir? NH3. 3-ünü qəbul edə bilir. Yəni, özündən zəifdən alır, özündən gücdəyə verir. Yəni, bu cürdür qayda. Xlor, hidrogenlən bir dənə təbəqəsində boş yer var. Ona görə 1-ünü alır. Bu da olur H-xlor. Fosfor hidrogenlə birləşəndə 3-ünü ala bilir. Çünki azotla eyni qrupdadır. Bu zaman da olur PH3. O zaman neymiş? Deməli, bunu təyin edəməzdən əvvəl gedib nəyə baxmaq lazım imiş? Cədvəldəki yerinə. Yenə deyil. Rəqəmlərə uyğun. Hələlik əzbərləmək mən sizdən tələb eləmirəm. Çünki sizin o cədvəllə elə ciddi işiniz olmayacaq. Sadəcə olaraq indi
bura yığışmamışıq ki 7-ci sinif kimya kitabını təzədən keçək. Bura yığışmışıqsa deməli nəsə əlavə şeylər öyrənməliyik də. Sabah dərsə qayıdanda digərlərindən seçilmək üçün də düzdürmü? Ona görə bunları öyrədirik ki, orada biraz daha əliniz güclü olsun. Yəni kartlarınız daha möhkəm olsun. Belə. İndi eyni qayda ilə buna baxsanız, əlləri qaldırıblar. Əsmər, nə düşünürsən Əsmər? Mən bu sual 7-də belə olacaq. Sual 7-də karbon verilib, bizə bir də nitrogen verilib. Karbon, karbonla nitrogen. Karbon orada 4 olacaq, orada nitrogen də 3. Yəni olacaq karbon 4, nitrogen 3. Tərsinə bəkə, çarpaz. Çünki onun valentliyi buna, bunun valentliyi ona düşür də. Düzmü? Sinkdə də, eyni şəkildə olacaq. Karbonun altında 2 yazdırıq, sinkin altında da 4 yazdırıq. Biz də tələsmə, tələsmə. Sən bunu görə bilmirsən, tərsini yerləşdirirsən, gəl bunu bir dənə izah edək. Bax, çarpaz qaydası nədir? Yəni, A-nın valentliyi B-yə indeks verir, B-nin valentliyi A-yə indeks verir, yəni tərsinə. Sən hərəsini öz altına yazsan, belə eləmirik. Fikir ver, karbon 4 valentliydi, düzdür mü? Mən 4-ü kimin ayağına yazdım? 4-ü karbonla. Mənə bax, mənə, ekrana bax. Mən 4-ü ara yazmışam. 4-ü nitrogen yani. Nitrogen, niyə? Çünki çarpazdır. Yəni karbonun valentliyi azotun ayağına, azotun valentliyi karbonun ayağına. Görsən, üçardadır. Aha, onda karbonla sinki bir də fikirləş, bir də dinən. Karbon altında 4 yazmalı, 2 yazmalı. Sinkin altında da 2 olacaq. Yenə 2-2 oldu. Yaxşı gəl, buna da kömək edeyim. Bax, karbonu yazdım, böyrünü də yazdım ki, sink, düzdür mü? Sink 2 valentlidir. Normalda karbona 2 vermək istəyir. Bura 2 vermək istəyir. Karbon da 4-dür. O da bura vermək istəyir nə? 4. 4. Və bunlar sonra ixsar gedəcəklər. Və sonra sizdə qalacaq nə? Karbon sink 2. Aşağıda... Bəli, təbii ki, bunlar yəni modellərdir. Bunların bir çoxu bugün təbiətdə yoxdur və ya alınmır. Amma biz sadəcə valentliyi öyrənirik deyə bunları qəbul edirik. Kükürtlə azota nə yazardın? Kükürtlə azota mən S3N3 ixtisar gedəndə. Və yenə də öz altına yazırsan. Qonşuya yaz, öz altına yazma, çarpaz yaz. Bununkini ona, onunkini buna belə. Tərsinə. Burada N2, S3. Doğru. Axır ki, düzəltdim. N2, S3. Bu cür tərsinə. Burada nə olacaq onda? İxtisar gedəndən sonra? Orada S, S-N eyni qalır. S qalır, S-N, S qalır. Doğru. Arsenlə azotan eyni yersən? Burada 5 valentli nitrogen aldı. Azot 6 valentli deyim. Yaxşı, bunu mən kömək edeyim. Arsen sizdən biraz uzaq bir elementdir. Mən kömək edeyim bura. Arseni doğrudan da 5 kimi götürərsiniz, azotu 3 kimi. O zaman arsenin indeksinə azotun valentliyi gəlir. Arsen 3, azota da 2, arsenin valentliyi o da olur 5. Bu belə. Buna özün həll elə arsenin sinki. Burada hə. Sinkin altına 5 yazırıq. 11-sinin altına da 2. Doğru. Bir dəqiqə. Hə, düzdür. Arsen 2, zinc 5. Gözəl. Yenə deyirəm, bunlar modellərdir. Çünki çox olmaya bilər, amma əsas odur ki, bu düzəltmə qaydasını öyrənirik. 8 dedik, sual 8 əllər var orada. Kim var? Səma var. Səma, buyur. Burada bizdən yenə ən yüksək valentliləri təyin eləməyimiz istəyir. Bor sabit valentlidir, 3 valentlidir. S isə ən yüksək 6-dır. Formumuzda bor 2S kimi. H-da isə bor 3S. Bir dəqiqə. Bor 2S neçə? Bor 2S. Niyə küçük indeksini işlə salmadın? Çünki indekslər ixtisara getdi. Neçəyini işlə getdi ki? 6 ilə 3-ü 1 ilə 2 düşmür. Hə, o cür aparmışsın. Yəni. Mən elə gözləməzdim. Yaxşı, olsun. Bor 2S. Sonra hidrogenlə. Bor H3 olur. Bor H3. Sonra? Silisium 3S2. Bir dəqiqə. Silisium maksimum valentliyi neçədir ki? Silisium 4-dür. 4-dür. Kükürt neçədir? 6. 6. Böləndən sonra? Silisium 3S2.
silisium 3S2. Bəli, bunlar model olduğu üçün təbii ki belə yazılır. Sonra borla silisium hidrogen. Silisium H4. Silisium H4, gözəl. Bromla kükürt. Brom 6S7. Belə yazmışsan. Aslında bunların hamısı səhvdir. Bu videoya kimsə baxsa bizi boğar, amma tapşırığın şərti belədir. Deməli, brom neçə? 6. S7. Bu da sadəcə valenti öyrənmək üçündür. Bromla hidrogen. Brom H6. İndi orada yenə də biz bayaqki qaydanı xatırlayırıq və deyirik ki, tərsinə. O zaman H, brom. Bayaq demişdi yaxı. Hidrogen reaksiyaya girəndə aldığı qədər, oksigen reaksiyaya girəndə verdiyi qədər. Gözəl. Emilia buyur, nəsə varsa deyə. Belə elementlər var ki, elementlər deyəni daha doğrusu maddələr. Mən də onu deyirəm. Yəni bizim burada məqsədimiz maddələrin olub-olmamağı deyil. Sadəcə tapışığın şərtinə görə istəyirəm ki, valentliyi tətbiq edəsiniz. Hə, bildim. Yəni, necə ki, coğrafiya dərsində qlob sıfırladırsınız, yer kürəsini fırlatmışsınız ki, yəni bu da onun kimi bir şey. Ona görə də sadəcə bunu başa düşməyinizi istəyirəm. Hələ ki, modeldir bunlar. Yaxşı, burada 9-cu tapışırıq var, əllər görək. Səma var yenə, Əsmər var. Səma buyur. Burada ferrum 2S olur. Bir dəqiqə, mən yazım bunları yavaş-yavaş. Mən orada qarşıda 3-ü niyə yazmışam səncə? Çünki dəyişkən valentlidir, ən yüksək valenti 3-dür. Mən göstərmişəm. O zaman formul necə olar? Ferrum 2S. Əminsən? Bəli. Hamınız əminsiniz mi? Başqa fikir var mı? Ferrum 2S-dən başqa fikir var mı? Amma o ferrumun 3 valenti göstərir. Amma yox, əminim. Onu da yerinə qoysaq, onda... Onda nə olar? Ferrum S, yenə 2S olmaz. Yox, bu dəfə 3 də yerinə gedir də. Bu zaman olur ferrum 2, S neçə? 3. 3. Çünki bu ora o buradan. Yəni, misal belə də göstərim üstündə. Dəmirin valentliyi buydu, 3. Şüdün valentliyi də nə idi? 2 idi. O zaman bu bura, bu da bura. Çarpasın. Aydın da ona görə. Sonra, de görək o biz nəyə? Burada ferrum 2N olur. Məncə o da 3 valentli olsun və biz burada sadəcə F-N yazaq. Deməli, F ilə N. Sonra kalsiyumla kükürdə nə yazaq? Kalsiyum 3S. Kalsiyum 3S dedin, bir dənə fikirləşim. Hə, kükürdə maksimum valentliyində götürəndə yaza bilərsən, amma mən bura bunu yazardım, kalsiyum S-i. Sonra kalsiyum azota nə yazardınız? Kalsiyum 2N. Mən belə yazardım. Kalsiyum, deməli, 3. Burada N, 2. Belə bir şey yazardım. Xromla kükürdə nə yazardınız? Xrom S. Xromla S yazardınız. Yəni, baxaq. Elementlərin eyni valentliyi verilib, orada yuxarıdakı siz təyin edirdiniz. Ona görə də burada olacaq belə bir şey. Deməli, orada 6-dır, bu da 2. 6 ilə 2-nin qısa gedəndə xrom S deməli 3 yazacaqdınız. Bura bir dəqiqə fikirləşək. Biz S-in ən yüksək valentini götürməli deyilik. Yox, bu tərəfdəki ən yüksək valentini götürürük. Onu yox. Bayaqdan baxıram elə ona görə. Səhv gəlir. Bayaqdan o ən yüksək valentlərin götürməli. Bu tərəfdə vermişəm, bu tərəfdə. İndi N ilə xromu yazsaq. Xromun ən yüksək valentini olur. 6 götürürük. Onda N2-də 3 götürməliyik. Bəli, olur. Xrom N2. 6 ilə 2-ni ixtisar getsək, 3 qalar axı. 6 ilə 3-i ixtisar elədim. 6 ilə 3-i ixtisar elədim. Hə, düzdür, azotdur, düzdür. 6 ilə 3-i ixtisar elədim və xrom N2 dedim. Belə. Sonra getdik sual 10-a. Cədvədə vermiş elementlə, onların ən yüksək valentliyi əsasında formuları tamamlayın deyir. Yenə də burada... Bu tapışıqları keçmək istəyirəm. Bir dənə burada buna gəlmək istəyirəm 11-ə. Çünki bu mənə daha maraqlıdır. Həm də içi yoxdur. İçində dolduraq. Dinə, demişdim sizə. Hidrogeni bura yazdıq. Bunun üçün əlləri qaldırın. Kükürdü bura yazdıq. Bir də oksigeni bura yazdıq. Buyurun, kimlər var? Əl qaldırmaq istəyənlər. Emilia var. Tunar var. Şıxseydov. Tunar buyur. Mən burada oksigenim var.
Birinci mən hidrojenden başlayalım. Hidrojenin valentliyi mən burada. Hep iki. İki. Ondan sonra mən siz. İki niye? İki, mən, niye? İki olmur. İki olmur. Yox. Başka fikir alaq. Bunlar sen gözle. Sema sen ne deyirsən? Burada hidrogenin valenti bir olur. Oksigen de iki valentidir. S de 2-8 aha, S de 6 valenti. 6 valenti. Neyse hesabladın? Denelim çünkü bunu izah edemeliyiz. Burada ben hidrogen bilirik ki sabit valentidir. 1'dir. Oksigen de 2 valentidir. Burada ben oksigenin valentinin 2'ni indeksine vurdum. 4'e 8. Daha sonra 8'den hidrogenin valentini indeksine vurdum. 2, 8'den 2'sini çıktım. 6'sın. S'in de valentini 6'a götürdüm. Süper. Ve yine de bunu pul misalıyla izah etmeye çalışaq. Görün ne şey olacak, maraqlı alınacak. Baxın bu formulu tezden götürdük, yazdık bura. Biraz aralar yazacağım bir defa. H2, biraz boşluk koydum. S, biraz boşluk koydum. O4. Şimdi görün ne şey izah alınır burada. Bunu çektik bura aşağı. Ondan sonra comment yerinden kalemi götürdük. Kalemi geldik bura. Şimdi fikir verek. Oksijenin valentliyi neçədir? 2'dir. Doğru mu? Belə deyək, oksigenin 2 manat neyi var? Pulu var. Hidrogenin valentliyi 1'dir. Hidrogenin de 1 manat neyi var? Pulu var. İndi burada bir axın prinsipi var. Axın prinsipi nədir? Burada hamı bir-birindən bu tərəfə doğru borc istəyir. Yəni necə borc istəyir? Hidrogen, belə deyək də, oksigen borc istəyir kükürtdən. Kükürt də borc istəyir kimdən? Hidrogenlə. Yəni pul axını belə baş verir. Başa düşürük mü? İndi. Oksigen deyir ki, 4 tane oksigen var da, hərəsi 2 manatdan kimdən pul istəyirlər? Kükürtdən. Əgər kükürt bu pulun hamısını özü versə, o zaman kükürt olacaqdı neçə valentli? 8 valentli. Amma bu pulun hamısını özü alıb vermədiyi üçün, ikisini hidrogenlə aldığı üçün, ikisini bir növ yerinə qaytarır. Yəni 8 çıxılsın 2 və qalır neçə? 6. Və onu görə də 6-nı gətirib bunun üstünə rum rəqəmi ilə nə edə bilərəm? Yaza bilirəm. İndi sən elədiyin hesablamada əslində buydu. Fikir verin. Baxın, 2 valentliyini fikir verirsiniz. Vurur 4-ə. Yəni deyir ki, 2 vur 4 bərabərdir. Buradan 8 valentliyi çıxmalıydı. 1 valentliyini vurur 2-yə. Bu da eləyir 2. Ondan sonra ortadakını tapmaq üçün bu 8-dən çıxır bu tərəfdəki 2-ni və qalır neçə? 6. Və 6-nı da çevirir valentliyə. Rom rəqəminə gətirir, yazır yerinə. Sualınız var? Yox. Məncə aşağıdakını yüce eləyə bilərik özümüz. Biraz aşağı sürüşdürdü ekranı və 12-ci sualın izahını görüm kim eləyəcək. Əllər qalxır, enir. Baxaq görək kim var? Kim qalacaq tarix səhnəsində? Hələ ki Səma, Emilya və Əsmər var. Başqa yoxdur. Əsmər, buyur. Mən bu 12-ci sualda hidrogenin valentliyi 1'dir. Xlorun valentliyi 1 də ola bilər, 3 də ola bilər, 5 də ola bilər, 7 də ola bilər. Amma oksigenin valentliyi də 2'dir. 12-ci sualda da indi. Tamam, bəs burada necədir? Xlorun valentliyini burada kim hesablayar? Emilia buyur. 7 olacaqdır. 7 olacaq olmalı. Onu hesablamaq lazımdır. Xlorun valentliyi olsa hidrogen oksigeni 1'dir ki, hidrogen 1 oksigen 2'dir. Oradan da elə oksigenin valentliyi 2'dir. 2'nin indeksini burada alır 8. 8'i də hidrogen indeksi də 1'dir, valentliyi də 1'dir. Elə 8'dən 1 çıxır alır 7. Doğru. Bunu bir də hesablayacağım. Çünki görürəm ki, bəzi uşaqlar çox sakit dayanıblar. Baxın, hidrogenin üstünə 1 yazıram. Rom rəqəmi ilə bu, bunun valentliyi. Bunu bilmirəm. Oksigenin de üzerine 2 yazıram. Bu da bunun valentliyi. O zaman oksigenin valentliyi 2'dir. Oksigen valentliyi 2. Sayı neçədir? 4'dür. 2'ni burada vururam. Nağdı 4'ə. Bu bizə eləyir 8 dənə valentlik. Doğru mu? Bu 8 valentlikdən də çıxırıq bu tərəfdəki hidrogenə görə 1 valentlik. Çünki hidrogen sayı da 1'dir axı. 8 çıxılsın 1. O da qalır neçə? 7. Bu 7'ni də valentlik kimi göstərsiniz. Yəni, rom rəqəmi ilə və aparıb yazsız yerinə. Bu da olur, belə nəsə bir etdiyə bənzər bir şey, nəsə fikir verməyəndə. O qədər balca da yazam bir. Sualınız var? Yoxdur. Burada, 13-də. Buyurun, görək, orada sakit dayanan yoldaşlar. Bəlkə bunu həll edəyəsiniz, 13-ü. Yenə eyni qayda ilə.
Görək kimə verək sözü. Turan deyəsən yazmaq istəyir. Turan buyur. Necə eləyərsən? Mən burada hidrogenin valentliyi 1-dir. Aha. Oksigenin valentliyi 2-dir. Aha. Müəllim burada ortadakı müəllim 5-dir. Onu bildim ya. Necə tapdın? O görə başqa kimdən fikir var? Hesablaması lazımdır mənə. Mən bilirəm. Emil necə hesablayarsan? Həm bunu mən oksigen ki var dedi, mən 4-ü vurdum ki, mənim 8. Sonra mənim hidrogen 1 var dedi, 1 vurdu ki, 3. Mənim 8-dən də 3-ü çıxırıq 5. Doğru. 4-ü vurduq 2-yə, bu da elədi 8, düz deyir. 1 valentli hidrogeni sayına vurduq 3-ə. Bu da elədi bizim üçün 3. Orada bu 8-dən çıxdıq bu 3-ü. Qaldı neçə? 5. Bu da sizə oldu Roma rəqəmi ilə 5 valentli. Sualınız var? Xeyr. Gördünüz mü 3 elementləri necə hesablayırıq? Qrupda yazmışdı Zeyn. Yadınızdadırsa. Bəli, yenə də burada bir gözəl bir misal. Məncə bunu artıq hamı hesablaya bilməlidir. Əlləri görmək istəyirəm yenə. Yenə əllər. Nərmin, buyur. Mənim o da 1-i vururuq 2-yə. 1-i vururuq 2-yə, ha. 2-ni də vururuq 3-yə. 6, 6-dan da çıxır 2-si. Qaldı. Neçəsi? O da cavab 4-dür. Super, 4-dür. Aferin. Mənim karbon olsun, mənim elə 4 valentlikdir. Yəni, biz burada onu müzakirə eləmirik daha. Biz sən tapışığın şərti oldu ki, yenə deyirəm, tapışığın bir tələbi var da, təyin edin deyir. Yəni, o zaman hesablayın demək istəyir daha. Və bu 1-dir, bayaq dediyimiz kimi. Bu 2-dir, bunu bilmirik. 2-ni, oksigen valentliyini vurduq onun sayına. 3-ə, bu elədi 6. 1-i də hidrogenin valentliyini vurduq onun sayına. 2-yə, bu da elədi 2. Sonra da 6-dan çıxdıq 2-ni. Qaldı burada neçə? 4. Bu da Roma rəqəmi ilə oldu. 4 valentli. Sualımız yoxdursa irəli. 15-ci sualdayıq. Və bunu da görək kimlər yazar. Məncə yazmayan qalmamalıdır da. Əlləri qaldırıb hamı. Tunar, bunu da sən de. Mən burada ilk öncə 2-2-yə vururuq. Cavab alınır 6. 2-yi də mənim 1-ə vururdu 2. Ondan sonra 6-dan da mənim 2-yi çıxanında cavab alınır 4. Super. Bəli. Hamıya aidindir məncə. 6-dan 2, 4. Bu da Roma rəqəmləri ilə belə bir şey olacaq. Super. Bunu dedik. Və 16-cı sual. Hə, 16-cı sualda da qrupa atmışdınız bunu, bunlardan birini. Fikir almaq istəyirəm əvvəlcə. Kim izah edir? Ha, Emilia buyur. Burada 16-cı sualda hidrogen 1, karbon 4, oksigen 2 valentlidir. Mən bunu 1-1 elə yerinə qoyaraq hesablamışam. Daha doğrusu burada almışam HSO3. Bəli, HSO3 formulunu almışam. İndi sənin yazdığın formulu mən də buraya yazacağım. Görək o formul düzdür mü? Düz olub olmadığı necə yoxlayacağım? Bir yerdə baxacaq. Yazmışsan ki HSO3 düzdür mü? Bəli. Bax, oksigen... Daha doğrusu HSO3. Ayso, indi özün düzəltdin. HSO3. Bəli, HSO3 düzdür. Bayaqki niyə səhv idi? Çünki bayaqki qayda ilə hesablayıb tapacaqdım ki, karbon neçə olmayacaqdı? 4 olmayacaqdı. 4 olmayacaqdı. Bəli, səhv olacaqdı, amma bu düzdür. Aferin. Burada sayları özüm verməmişəm ki, görüm o sayları da tuta bilirsinizmi? Yəni, hansı neçə olacağını da təyin edə bilirsinizmi? Eləmişsiniz. 17-yə gəldik. Kimin fikri var? Əsmər buyur. Mənim orada alüminyum var, bir də S var, bir də oksigenimiz var. Burada S neçə valentlidir? S burada 6 valentlidir. Burada hamısının valentliyi yazılıb. Alüminyum niyə yazmamışam? Çünki o sabitdir, bunu bilməliydiniz. Neçə valentlidir alüminyum? 3-dür. O zaman bunlardan nə qura bilərsən, Əsmər? Burada 3-ü 2-yə vururum, 6-dır. Yox, səhvdir, Orada 2-nin 5-ə vururuq 10 eləyir. Onun 8. S 18. Ya, başqa fikir alım. Görək burada kimlər var ona fikir bildirmək istəyir. Nərmin, de görək nə yazmışsan sən?
Alüminyum 2, SO3. Alüminyum, bir dakika ben komentariyle yazdım bunu, böyle yazdım. Demeli yazmışsınız ki böyle bir şey. Alüminyum 2, SO3. Değilsen yani bu düzdü, daha hesaplayayım mı bunun içini? Gelin hesaplayalım, görev düz değil mi? 3'ü 2'ye vurduk, 6. 3'ü 2'ye vurduk, 6. Bütün hamısı getdi, şükürde valentik kalmadı ki hiç. Bəs orada deyir axı şükürde 6 valentik olmalıdır. Aa, o zaman düz değil. O zaman bir de düşünelim. Ben oksijenlerin sayı 6 olsa düz oldu orada. Necə edersin oksijen sayı 6 olsun? Mənim her iki almıyorum ki SO6. Dedim hem düzgün oldu. Gözde. İndi onu da yazacağım. Onu da səhvini göstereceğim. Alüminyum S. Bir de AK yazdık. Alüminyum 2 SO6 yazırsan düz değil mi? Aynı fikir ver. K vurma qaydasıyla başlayaq. 6'ını vurduk 2'ye. Neçə edir? 12. 3'ü de vurdun 2'ye. Bu neçə edir? 6. 6. 12'den 6'ın çıx. 6. 6. Sen indi hesaplamalarına göre düz gelir. Düz mü? Evet. Aha. Ama böyle formül yoktu. Yani aslında ne olmalıydı onu yazalım. Alüminyum 2 olur. Aslında böyle olmalıydı. Alüminyum 2 mötezde açılır. SO4 bakın böyle. Mötezde bağlanır 3 defa. Şimdi gelin burada hesaplayalım. Yani mötezde olan da neyse hesaplayarız. Bu da yeri gelmiyor. Ben vurdum ben bir indekslerim. Kim bunu hesaplayar? Mötezeyle bir yerde. Görün kim var burada. Sema, mötezeyle bir yerde neyse hesaplayarsan. Burada mütevlükte SO4'ün valenti 3'tü. Yok 2'di. Alüminyum 3'de 3. Ele. Doğru, yoksa... doğru. Süper. Bu kadar sade. Ama bu bize bir şey demir Sema. Kükürdün altı olup olmadığını demir. Biraz da dibe gitmek lazım. İçeri geçmek lazım. Ondan iyi. Onda indekslere vurabiliriz için. Vuracağız. O zaman bu formülü vurup başta hansı formaya düşer bu? Alüminyum 2, S3, O. S3, O. O, 12. 12 doğru. Şimdi bayağı ki kaydayla hesaplayalım bunu. Neyle vurarsan? Devam edelim. Aha, 2'ni 12'ye vururuz. 24. 24. Alüminyum için ne var? 24'ten de çıkarıp 3'ü 2'ye vururuz. 6, o da 50'yir. 18. 18'de 3'e bölürük. O da bize verir 6 yani. Süper. Bu da cevabıydı. Kim başa düşme değerini kaldırsın? Sema geçen izah edin. Kim başa düşme değerini kaldırsın? Ben el görmürüm burada. O demek ki ham başa düşüp. Hami aydındı mı? Möterci nece açıldı, nece vuruldu? Hami aydında. Ben. Güzel. Ami aydınsa ilerli. Geçek tapışıqlar var burada. 18. tapışıqla bağlı əlləri görmək istəyirəm. Görün, ne yazmışsınız? Mənim sink kaçım var etdi? Sink sabit 2 var etdi. Sabit 2'di. Yoxdur mu? Yoxdur. Yaxşı, bunu mənə yazdırarsınız deyəsən. Başlayaq bir tərəfdən. Deməli, ilk öncə formulda vəziyyət belədir ki, bir dənə sinkimiz var, bir dənə fosforumuz var, bir də oksigenimiz var. İndi mən bunları elə eləməliyəm ki, hamının valentliyi düz gəlsin və heç kimdən razı qalmasın. İndi, məsələ budur ki, fosfor 5 olmalıdır. Oksigeni elə ədədə vurmalıyam ki, birinci 5-in üstünə qalxsın. Niyə? Çünki bu tərəfdə sink var, o da götürəcək, o da çıxacaq. Ona görə birinci mən bunu qaldırmalıyam hara? 5-in üstünə. 3-ə vursam, 3, 2, 6 eləyir. Sink nəqdi burdan ikisini alacaq. O zaman 5-dən daha aşağı düşəcək, bu sərf eləmək. Məli, biz mən fosfor, necə də olsa mən bir indeks verməli ki, fərqli. Çünki mən ikisi də mənim hep 2 valentli deyə 2-yə vuranda, yəni ki, bir tərəfdən bir tərəf çıxanda bir tərəf qalacaqdı. Mən 5 qalan deyil heç vaxt. Tunar. İndi bu tapşırığı mənə saxlamışsınızsa, ona görə saxlamamışsınız ki, bunu bilmirsiniz. Ona görə saxlamışsınız ki, görün müəllim bunu necə edəcək. Yəni, üsulu nədir? Düzmü? Bəli. Ona görə də qulaq asaq. Qulaq asanda, baxın, lap qələmi də götürək. Bunun valentliyi nəqdi 2-dir. Yəni, hara geçsə də bunun valentliyi 2-dən oyana çıxan deyil. Bunun da valentliyi 2-dir. Belə. Bunun da valentliyi neçədir? 5-dir. Çünki cədvəldə mənə bunların hamısı qiymətlərini eləyib verilib. Onda düşdük bunun içine.
Dedik ki, sink nağdı ikisini götürəcək. Bayaq elədiyim kimi. Əgər burada misal üçün 3 yazsam, 3-i 2-ə vursam 6 eləyir. Sink 6-dan ikisini götürəndə aşağı düşür 4-ə. Bu mənə sərf eləmir. O zaman bunu daha yuxarı qaldırmalıyam. Daha yuxarı. Qaldırdım bunu misal üçün 5-ə. 5-ə qaldıranda, 5-i 2-ə vuranda 10 eləyir. 10-dan ikisini çıxanda 8 qalır. 8-i də nəyə də bölsəm 5 düşmür. Biraz da qaldırdım bunu. Misal üçün neçə idi? 5 idi. İndi 6-ya vururam. 6-nı 2-yə 12 eləyir. 12-dən ikisini çıxacaq sink, qalacaq 10. Onu da 2-yə bölsəm 5-i ala bilirəm. Ona görə deyirəm, hə, bunu tapdıq. Bu neçə imiş? 12 imiş. İndi dəyişəcəm yerlərini, səbirli olun. 12-ni deməli yox, 6-ya 6. 12 hasildən çıxır. 6-nı 2-yə vurduq. 12 eləyir. Sink 2-sini alır. 12-dən 2-sini çıxdıq. Qaldı 10. Onu da bölməyə ədəd lazımdır. Böləcəyim ədəd də budur. Bu da eləyir nə? Böldüm 2-yə. Qaldı nə? 5. Bu düzəldi. Amma bunu belə saxlaya bilmərəm. Çünki belə formul yazmaq olmur axı. O zaman bunu da dəyişdirirəm. Necə yazırıq? Aha. Oho, yaxşı. Sakitçilikdir. Deməli, mən deyim. De görüm. Burada sinki yazırıq. PO3-ü bütövlükdə mötərizədə yazırıq. Dışarıda da, yəni mötərizənin çöndə də 2 yazırıq. Super. Deməli, sink. Bu da yazdıq. Mötərizəsini açdıq. PO2 yazdıq. Mötərizənin çöndə də dediyi kimi 2 yazdıq. Və indi bunu açanda təzdən qayıdır yuxarıdakı formaya. Qaydanda da mən hesablayıram, görürəm ki, hamı yerindədir. Kimin sualı var? Maraqlı tapşırığıydı. Ümid edirəm ki, aydındır. Son iki tapşırığımız qaldı. Gəlin görək 19-u yazmışıq mı? Əlləri qaldıraq. Bəlkə işgəri bura çıxmamışıq. Böyük etmək ki, gəlib çıxmamışıq. Yaxşı, burada həll edək 19-dan 20-ni. Biraz vaxt verək. Çünki rahatdırlar. İstəmirəm, heyif olsun suallar. Aha. Turan. Turan daha doğrusu. Şıxseydov, buyur. Mən bu elə yuxarıdakı tapşırıq kimidir. Çünki mən MPC-lə fərqi olsun da mən valentlik eynikdə. O zaman nə yazmışsın? Ona gördüm, mən olacaq burada. Həb ki, hidrogen müəllim mötəzi daxilində xlor O2 mötəzi dışında 3. Bir dəqiqə. Hidrogen ora mötəzinin çölünə 3 nətər verə bilir ki. Yuxarıda bir sən niyə oldu? Bir dəqiqə. Benim açtı ve öndüm ama bana bir dana. Berek. Mikrofon açıktı. Tunar, mikrofon açıktı. Demek ki yukarıda ona göre yer oldu ki sink 2 vanetliydi. Mötərizənin çölünə 2-ni salan da sink oldu. Ama burada hidrogen 1 vanetliydi. Sen mötərizə koyup çölünə 2 yazabilməzsən. Onda başka şey olmalıdır. Sen ama buyur. Burada mənim H xlor O3 kimi yaza bilərik formulu. Çünki əgər 2-ni 3-ə vursaq 6 eləyər. 6-dan da 1-i çıxsaq 5 qalar. Xlorun da valenti 5 olar. Super. H xlor O3 kimi rahat yaza bilirik və hər şeydə düz olur. Gəlin yoxlayaq. Dediyi kimi 3-2-yə vurduq 6 eləyir. 1-i çıxdıq və 5 qaldı. Super. Sualınız var 19-dan bağlı? Yoxdur. Gözəl. O zaman gəldik 20-yə. Bunu da yazaq. Natrium neçə vanetliydi? Məncə bilməliydiniz. 2, 2 vanetliydi. 2 deyil. Sama neçə deyil? 1. Aha. Buyurun görək. Bunu necə yazmışsınız? Əlləri qaldırın görək. Aha, kim var? Tunar var, Sama var. Tunar, bu dəfə də səhv eləmədi. Görün. Biz Tunar'ı eşitmirik. Tunar'ı işten var. Yoxdur. Klor O2. Tunar, biz seni eşitmirik. Mənim ses gelmiyor. Yo, indi geldi. Hə, indi de görüm. Natrium klor O2. Natrium klor O2. Doğru. Düz tapıb. Aferin. Deməli, natriumu yazır bura. Bir vanetli kimi. Kloru yazır bura. Oksigen də 2 ilə yazır ki, 2-ni 2-yə vuranda 4 eləsin, 4-dən də 1-in çıxsın, qalsın nə? 3. Supersiz uşaqlar. Afərin. Və 20 tapşırığın hamısına baxdıq. Ümumiyyətlə, kimin nə problemi qaldı burada?
anlamadığı, başa düşmədiyi valentliyi bugün bağlayırıq. Keçirik növbət dərsə. Buyurun, son sözlərimizi deyək valentliklə bağlı. Çünki valentliyə artıq əlvida deyirik. Yeni mövzu gəlir. Yoxdur. Hər şey aladı. Süper. Bunu save edəcəm. Yes deyək. Bu qalsın orada. İndi yeni mövzu gəlir. Yeni mövzu. Bir dənə görüm burada Zagruskanın içindəydi. Ya da heç Zagruskaya baxmayaq. Burada da olacaq o yeni mövzu. Open file. Zagruska papkası buradı deyirlər. Buradayıq. Bugün ayın 6-sıdır. Və nəhayət olaraq, sorry, 6 deyil, bu gün ayın 29-udur, 6 ayın nömrəsidir. Valentliyə əsasında formuların tərtibini də bitirmişik, bu da getdi. Və 1 iyulda sizin öyrənəcəyiniz mövzu nisbi atom və nisbi molekul kütlələridir, proqramı bilirsiniz. Və nisbi atom, nisbi molekul kütlələri üçün bizim burada saytımızda çox qəşəng, Emir sual yazmışdı sonra yoxsa? Yox. Yox, eyni şey. Deməli, təlim və kurslar bölməsinə keçirik. Buradan sürətli kimya kursu deyirik. Və təlim proqramımızdan. Deməli, nə qədər mövzu verim ki, siz orada azıb qalmayasınız. Nisbi atom, nisbi molekul kütlələri. O zaman sizə çox dərin verməyək də. Kütlə ilə bağlı hesablamaları verək, kimya formulları üzərində hesablamaları verək, fisio. Bu iki video bizə kifayət eləyəcək. Tapşırığınız yenə gələcək, əlavə olacaq, kitablardan olmayacaq, seçim olacaq, çünki bildiyimiz şeyləri salaq. Bu iki videoya baxırıq, burada yazdım. Bu iki videoya baxırıq. Tapşırıq PDF kimi gələcək. Tapşırıq gələcək. Mənə başqa sualınız varsa buyurun, verin, cavablandırım. Yoxdursa dərsi bitirməyə çalışıram. Məlim, bunu zəpsə aldınız da mənim paylaşacaqsınız da. Bəli, bəli, bunu zəpsə aldım. Bayağı da bir zəpsə oldu, bir saat yarım. Atacağım. Mənim çıxı olar. Buyurun. Hələlik, sağ olun, gecəniz xeyirə. Sağ olun. Sağ olun, hələlik.